اما اگر سلام علیکم دوستان بیشتر دیگه کنال بلان که دوستان بودریم اول گل بلان برسل بوزیان لگوی چون لیکن هم سفر سر باشا شراغ نرسه با آقا چون که تک ویدیو خیلیم اشتا باشا شراغ نرسه یکی لیتر دیگه بوزی من بو کوینی من که گرگم بوزیان که لیتر دیگه عملارده کربو میتر دیگه کوینیم باشا چیگه سو دو که ده نفید که لرده سو که ده ریسترم رو ترگه وقت دیگه ایکران Короче, описание бойынша бұл көйлек вообще кір болмайды. Кепчіп көкелердің башқан әсе болады, мен қысасы үстіде құмай қауы қатыламын бар. Мен студенттерге ем, екі еші, көштеген бұрым ашып өгелдегім, әдіуайыз нәрсі. Хоп, мәлі көйлеміз әрмәні түсі кейін, мен бұл сартарашыларым нәрсасы, қойш, шекаласыға 90-ым ақтыды. Kim əsətə ətkirik qələyində əşəşkəllərində videoqa ağəllərində məxul səhsiyə qılamadım üçün ki, yiyiz üstəs qor üçətkənləyində özləngə kərək bölədə. Xoş, bu sartıraşlarda nə əsasır? Bunu əşəyibəqəm, bu səy, qısqası, bünəyəm nümadə qoyamam, oqada bəlsa, adamı məxul qələşqəm bəlsa, oluş toqla yətirqəm bəlsa, zəkəs qılış qıla oluşu üçün. Qısqası, Rəsimdən qor düşünsəyiz bələdi, qıstası şey ikən nərsə idi ki, xoş, bu varikozdı, nərsə qoçı bəldim yenə. Varikozdə bələ etirqəmdəsə yaxşı nərsə ikən ki, mən bu ikən nərsəsə bu gemələ aydıqən nərsələr üçün. Qıstası, dümaqçı bələn cüdə faydayı nərsə ikən. Xoş, mən vaxtda ammaqan kuponlu çıxı etirqəmdəsə, zada olur kupon yazı qoptı, qıstası, cüzə olur kupon. Қысқасы купон нөмәлігіне біліп, шызәкәс қышызды керек біліп. Кемәлі мұндарсы керек бұл тоқталым оқшы үйдің, және үші алдың видеоларды көрген бұстарларын көп жөйді алышыңызды кәрмәз кетті өтті. Магнитуи полисы бұл, үші для осанки деген, үші юқарадаге асеқандырод, өз грижеге яқшы нәрсі дейілген, деген қатты десетін яқшы нәрсі екен көп жөйді өтті. Daimi zəkəs qələtirgən bəlsələrin, sağlıq üçün zəkəs qələtirgən bəlsələrin təhsil yaxınlaşıq qədər nəslərimdən biri şüyüdür. Bir şey, üzərin üçün kere qələtirgən nəsə digən mənada. Qısası cüdəm yaxşı nəsə ikən, şu nəsədən zəkəs qələtirgən bəlsələrin, zəkəs qələtirgən bəlsələrin. Bugün qədər zorun, hazırca şüy, xüsus ki, yemüsün təxşim kereydi. Qısası şü, Hayır.